Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mən sizə bu gün Xırdalanda tam mərkəzdə İcra Hakimiyyətinin yanında Qazlı Kupçalı 14 mərtəbəli binanın 6-cı mərtəbəsində orijinal 4 otaqlı şəxsi istifadə üçün təmir edilmiş mənzil təqdim edirəm. Bura mənzilimizin giriş hissəsidir. Girişdən sağ tərəfdə burada mənzilimizin sanitar qovşağı yerləşir. Bura hamam otağıdır, üzr istəyirəm. Bütün aksesuarlar quraşdırılıb hazır vəziyyətdədir. Üç kabina burada mənzilimizin ayaq yolu yerleşir. Çok güzel bir mənzili. Şəxsi istifadəsindən təmir edilib. Bahalı ve keyfiyyatlı materiallardan istifadə edilib. Qapılar Rusiya istehsalı qapılardır. Parket. Həmçinin aboylar, bahalı aboylardır. Başlayırıq burada. Burada mənzilimizin qladovka yerleşir. Artıq əşyaların yığılması üçün. Burada mənzilimizin mətbəxi yerləşir. Belə bir mətbəxi var, geniş mətbəxi var, işıqlı. Mətbəx mebeli təbii ki, qalır çıxarılmır. Orijinal 4 otaqlı yer çəkən bir mənzildir. Mətbəxdən də balkonu çıxış var. Burada balkonu yerləşir. Kombisidir, hazırdır. Kupçalı bir binadayıq. Kupçası var. Qaz, su, işıq daimidir. 24 saat mühafizə və 26 qoruyucu mövcuddur. Aiddən bir çox müştərilərimiz buradan ev almaq üçün bizə müraciətlər eləyir. Burada isə böyük yataq otağı yerləşir. Belə bir yataq otağı var. Bu yataq otağından da balkona təbii ki çıxış var. Belə bir balkonu var. Orijinal 4 otaqlı kupçalı bir mənzildir. Yataq otağını təqdim elədim. Burada isə mənzilimizin qonaq otağı yerləşir. Belə bir geniş qonaq otağı var. Kombisi də var. Bu mənzildə də yaşayış bir neçə vaxtdır ki yoxdur. Burada isə digər uşaq yataq otağıdır. Mənzilimizin qiyməti 162 min manatdır. Orijinal 4 otaqlıdır. Real alıcıya çox cüzi bir indirim nəzərə tutulub. Burada isə digər bir yataq otağıdır. Ölçülər kifayət qədər genişdir. Bu otaqlarında balkona çıxış var. O ölçülər kifayət qədər genişdir. Sənət qupçadır, qaz su işıq daimidir. Mənzilimizin qiyməti 162 min manat satışa çıxıb. Real alıcıya çox cüzi bir indirim nəzərə tutulub. Daha ətraflı məlumat əldə etmək üçün buyurub zəng edə bilərsiniz. Sizin satışa çıxmış əmlakçınız varsa bizə müraciət edə bilərsiniz. Hər qiymətə mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.